Birincisi dey düzgün variantı seçin. Düzgün variant birinci də ship, deer, fish, sonra craft, aircraft kimi sözlərim. Təki cəmi eyni olur. Yəni bu kimi sözlərim yeyəlik halı apostrof ilə düzəlir. Yəni s apostrofla düzəlmir apostrof ilə düzəlir. Amma burada s apostrofla qoyub, ona görə bir səhvdir. İcidə həmçinin kökündən dəyişən bəzi sözlər var. Bunlar hansılardır? Məsələn, woman təkdir, a e woman. Cəmi olur women, qadın, qadınlar. Sonra həmçinin man, e mən cəmi olur men, iki kişi. Sonra var burada mouse siçan, e mouse yenə qarşı artikl qoymaq lazımdır. mice siçanlar. Sonra var e tooth bu dəyiş dish, teeth dişlər. Sonra burada var e gus gas. Bunun cəmi olur geese qazlar. Burada var m e, sonra e, laus bit birə lies birələr də ən axırda da child uşaq. Bunun cəmi biraz dəyişir, olur children şəklində uşaqlar. Bu sözlər var ki, kökündən dəyişir cəmlənmə vaxtı. Bunlar da yenə bunlar kimi hə, bunların yəyəli düzəldir apostrofe ilə. Yəni amma burada s apostrof çəkib, bu da səhvdir. Children yenə yəni apostrofis olmalıdır. Bu da səhvdir. Bu düzgün variantı saxlayırıq. Policeman policeman burada Əslində apostrof-es düzgündür, amma burada cəmənməsi, possessive-nonsuz da cəmdədir də. Bu S şəkilçisi olmamalı idi. Birinci S olmamalı idi. Amma theirs tracks bu düzdür. Yəni moral sözü, yəni burada apostrof-es şəklində yiyəlik göstərilir. İçində də yenə bu yazdığımız qaydanı tətbiq edirik. Women-də, yəni bu sözlərdə apostrof-es olur yiyəliyi qadınların paltarları. Burada yenə apostrof s olur. 1 e, düzdür. E, children's room uşaqların otağı. Burada da yenə children sözündə də yazmışdıq ki, apostrof s olur. 2 də düzdür. E, ships bu. Demişdik ki, ship bu sözlərdə yenə apostrof s olur, amma burada s apostrof qoyub. 3 səhvdir. Men's də demişdik ki, kişi sözündə də yenə cəmlənmədə is apostrof olur. Amma burada da durs apostrofəsi olur, amma burada s apostrof yazılıb, dörd də səhvdir. Sportsmen clothes idmançıların geyimləri. Burada da yenə yəni, men sözü gördüysə apostrofəsi düzdür. Deməli oldu 1, 2 və 5. Yəni B variantı. 3-də women'sdir. Burada apostrof s olmalı idi, is apostrof yazılıb, bir səhvdir. It's there there will be surprise party at John's John's kildə burada əslində bir home sözü gizlənib. Yəni John's Green evində. Amma burada home sözü gizlənir də bəzən. John's kildə John's Green evində yox, John's kildədir de demək olar. John's kildə sürpriz parti olacaq. İki doğrudur. İki doğrudur. The children's children sözündə demişdik ki, nə olur apostrofez olur. 3 səhvdir. We had to answer the palace men's questions. Bu polis ə, adamlarının ə, suallarına cavab verməli idik. Yəni burada men gördüsə apostrofe qoyuruq, bu da doğru variantdır. Yəni olur 4 2 4, yəni olur C variantı. 4-də deyir ki, düzgün yəhli çantlı olan cümləni seçin. Birincisi deyir ki, bir düzdür. A weeks west həftənin istirahəti. Bu doğrudur. 1. Mark Twain is my favorite is my favorite writer. Mark Twain mənim sevimli yazıcımdır. Burada yəriş deyil bu. Is xəbərli şəkilçisi var ha, to-nun forması. Onun qısaldılmış formasıdır. Ona görə də bu yiyəlik götürə bilmərik. 2 deyir. We stayed at the Browns yesterday. The Brownsdirsə orda Brownlar ailəsi, yəni bir nəfər Brown olanda apostrof isə olmalı idi, düzdür? Amma de gördüksə, de gördüksə, qarşısında D gördüsə, the article gördüsə Brownun qarşısında o deməkdir ki, o bir ailədir, Brownlar ailəsi. Orda hə e, s apostrof düzgündür. Ailə olanda s apostrof qoyulur. Bir nəfərdən söhbət getsəydi, orada biz apostrof is qoyacaqdıq. Yəni üç də düzdür. Burda 4-də yiyəlik deyil. The, the child has broken olmalı idi. İndiki ə, bitmiş zaman var. Onun ə, belə deyək, qısaldılmış formasıdır. Burda yiyəlik deyil. 4 səhvdir. The boy's bike goes mended. Burda oğlanın velosipedi, yəni bu düzdür. Oğlanın velosipedi düzdür. 5. 1 3 5 C variantı. 5-də də bizə yiyəliyi tapmağı deyir. Burda 1-ci də yenə o birsı kimi idi. Child has learned. Burda yiyəlik deyil. Əgər yiyəliyi tapa bilmirsinizsə, sonra fel gəlibsə o yiyəlik ola bilməz. Ya izyin, ya həzin qısaldılmış olur. Toxla. Ona görə də burda learned görürsə, fel görürsə, o artıq yiyəlik olmur. Bir səhfdir. İcidə deyir ki, Smithlər ailəsi yenə qarşına demişdi ki, the George article Deməli necə olur o? Ailə olur. Bir ailə. Smithslər ailəsindən söhbət gedir. Ailədirsə isə S apostrof olur. Əgər bir nəfər Smithdən söhbət gedirsə, orada apostrof isə qoymalı idi. Smithslər ailəsinin köhnə şəkli. İki düzdür. İki düzdür. Deməli, sonra I had a good time at my friends on Sunday. Bu da düzdür. Mən deyir Bazar günü dostum Cildə yaxşı vaxt keçirdim. Dostum Cilin evində. Yenə burada bir e, cümlədə var idi. Jones Gilddə, burada da eyni şeydi. Dostum Cilin evində. Orda bir ev sözü gizlənib. Yəni dostumun evi və dostum Cilddə. 3-də düzdür. 4-də e, də Shakespeare's görürsüz bu cümlədə xəbəri yoxdur. Deməli bu S xəbərin qısaldılmışıdır. Shakespeare is the word Famous writer Shakespeare dünyanın məşhur yazıcısıdır. Burada yiyəlik deyil, izin qısaldılmışıdır. 4-ü götürə bilmərik. Computers are one of the modern world's wonder. Burada kompüterlər müasir dünyanın möcüzələrindən biridir. Dünyanın möcüzələri doğrudur ki, yiyəlikdir. 5. Deməli götürdük 2, 3 və 5, yəni B. Beşdə bu possessive case-nı da genitive case yazıb. Genitive case də possessive case-dən eyni şeydir. Yəni bu ikisi eynidir. Biri fərqli anlayış deyil. Deyir düzgün iyyəlik tapın. Baxaq. It's true that Baku is a nation city. Deyir bu doğrudur ki, Bakı qədim şəhərdir. Yəni burada bu iyyəlik deyil. Bu izin qısaldılmışıdır. To-nun qısaldılmışıdır. Bu deyil. Deyir ki, testə tapmaq üçün baxırıq ki, spent feildir, keçirdir, keçirmək deməkdir. Feil gəlibsə, deməli o ya has spentdir, ya is spentdir. Mənim bir xəbərin qısaldılmış formasıdır. Oncaq bu da yiyəlik deyil, çıxdı. Üçdə də won bu feil var, ya, win. Qazanmaq. Bunun keçmiş zamanıdır. Ona görə də ıı, yəni feil gəldiyi üçün ıı, bu da çıxdı ə dəyə baxırıq my sons is going is going burada da fel gəldiyi üçün yiyəlik deyil amma yə də baxın diana's answer surprised diana'nın cavabı bizi təəccübləndirdi yəni diana bir nəfərdir doğrudur ki apostrof olmalıdır diana'nın cavabı da yiyəlikdir yəni doğurca olur e ye. 7-də də yiyəlikdir burada yenə S it is qısaldılmışıdır it is very dangerous təhlükəlidir Eh this test is weird. Difficult. Bu test mənim üçün çətin idi. Burada da izin qısaldılmışdır, yiyəlik deyil. Have you read today's bucunun qəzetini oxumusanmı? Burada artıq yiyəlik. Doğru cavab olur C. O bilər də baxsaq, onun dostu getdi. Yəni burada əgər fade görürsünüzsə, bu to be yiyəlik hal ola bilməz. Bu to-nun qısaldılmışıdır yiyəlik deyil. Yenə qat gördüz, getin keçmişidir. Yenə bir feildir. Feil görürsünüzsə bu yiyəlik hal ola bilməz. Doğru cavab olur C. Bu günün qəzeti burada yiyəlik halda. 8. Yenə yiyəlik soruşul bizdən. Birincisi deyir ki, qızın cavabı. Bu doğrudur. Bir qızın cavabı apostrof es. Düzdür. İkincisi deyir ki, I feel better after a month holiday. Bir ayın tətili. Bu da doğrudur. 1 2 əsən iki varianta cavab verdik. O bilərinə də baxaq. Hər şey öz vaxtında yaxşıdır. Burada öz vaxtında bu yiyəlik deyil. E, Apostrofes, es apostrof gördüksə onlara yiyəlik olur, ancaq next reading read nə də oxumaq. Feil gəlirsə bu yiyəlik deyil. Bu tube-nin qısaldılmışıdır. Next is reading a detective story. E, Detektiv heçəyə oxuyur Nick. Doğru cavab olur 1 2, yəni C. 9-da bir qayda var. Ə men sözünün cəmlənməsini əvvəldə yazmışdıq. Yəni men 1, 2 deməkdir, men kişilər deməkdir və bunun yiyəli düzəlir bucurna. Apostrof es ilə düzəlir. Ona yəni 9-a baxaq. Ə, S apostrof cütlərini hamısını çıxın. S apostrof. Sonra S apostrof. Bunları çıxaq. Qaldı belə. Və men kişi deməkdir. Davza kişilər deməkdir. Cəmdir. Qarşısa this, that qoya bilməz. Çünki this, that yalnız tək isimlərin qarşısında işlənir. Amma this-lə, those cəm isimlərin qarşısında işlənir. Buna görə də doğru cavab olur A variantı. Kişilərin, bu kişilərin, yəni this cəmin qarşısında işlənib, doğru yiyəlik halı götürüb yükləri, yükdəki salə bilm bilməyən olduğu üçün xəbər də təklik işlənib. Yəni A variantındakı cümlə doğrudur onda deyir ki, children. Children-da yenə yazmışdıq ki, a child biri uşaq deməkdir. Children uşaqlar deməkdir. Yəni bunun da yiyəli düzəlməlidir apostrof ilə. S apostrof görənə çıxın. S apostrof çıxdıq. S apostrof çıxdıq. Qaldıq a d arasında. Və children cəm isimdir. Yenə dediyimiz kimi bu that ilə this yalnız tək sindən qarşısında işlənir. Yəni biz bunu götürə bilmərik. Doğruca olur d. Does zəmləsimdən qarşısında işlənir. Children cəm olduğu üçün və müəyyən bir apostrofis qaydasına tabe olduğu üçün düzdür. Drawings şəkilləri cəmdədir, xəbərimiz də cəmdədir. D düzdür. 11-də də baxaq. Burada deyir ki: Düzgün yiyəliyi yenə tapın. Robert is the right person for the job. Robert iş üçün yaxşı, yəni insandır, şəxsidir. Burada isin qısaldılmışıdır, yiyəlik deyil. Jack's fond of playing tennis. Jackin tennis oynamaqdan xoşu gəlir. Burada is fond ofdur, yəni yiyəlik deyil. Some ya da ki fond of feildir. Feili görəndə çünki bu yiyəlik deyil. Baxın, feildir, yiyəlik deyil. Going to feildir, yiyəlik deyil. Amma yə baxın Mary's speech. Marynin nitqi was the best. Ən yaxşı idi. Marynin bir adamdır, ona görə apostrophe düzdür. Nitqi nitqdəki təkdədir, ona görə xəbərdə təkdədir. Yeddi. Onuncu dərcə düzgün yiyəlik tapın. The Smith demişdik qarşısında the article olanda o bir ailə olur. Yəni Smithlər ailəsi. Smithlər ailəsi olanda s apostrof olurdu. Bir nəfər Smith-dən söhbət gedəndə, yəni bir nəfər ailənin bir üzvü ilə söhbət gedəndə, orada biz s hə, apostrof əs qoya bilərik. Amma əgər bir ailədən söhbət gedirsə, ailə bir topluluqdur da, yəni birdən çox şəxsdir orada. Ona görə biz ordan cəm şəkildə cümləmə yiyəlik götürürük, bunlar s apostrof. Bir səftdir. 2-də deyir ki, Nik və Helenin saçı. Yəni Nikin və Helenin saçları bir deyil. Eyni rəngdir, düz deyir, eyni rəngdədir. Amma eyni rəngi olmasına baxmayaraq, Nikin ayrı saçı var və ya ki, ayrı saç modeli ola bilər. Helenin ayrı saçı var. Əgər hər birinin ayrı-ayrı bir əşyaları olarsa, burada hər birinə biz yəiyəlik artırırıq. Deməli, doğrudur, 2 düzdür. 3-ə baxaq. Deyir, we know all about the famous. A, bu səhvdir. Niyə səhvdir? Çünki Yağını söndürənlərdə burada men görürüksə, biz bura apostrof əs artırmalıyıq. S apostrof yox. Yəni bu bir qayda idi ki, bəzi sözlər yazmışdıq, o sözlərdə apostrof əs olurdu. 3 səhifə. The tourists found their way after an hour search. Turistlər 1 saat axtarışdan sonra öz yollarını tapdılar. Deməli, an hour 1 saat, 1 olduğu üçün yəyəli düzəlir apostrof əs ilə search, 1 saatın axtarışı. Düzdür. Peşə baxaq. Ted and Jack's room. İndi sual verə bilərsiniz ki, niyə biz burada hər birinə yəliy artırdıq? Burada birinə artırmışıq, birinə yox. Çünki ikidə. Nick-in və Helen-in saçı. Nick-in ayrı saçı var, yenə deyirəm. Helen-in ayrı saçı var. Ona görə hər birinə ayrı yəliy artırırıq. Amma deyir room. Ted-lə Jack-in otağı. Yəni otağı. Tit və cek bir otaqda qalır. Yəni ikisinin bir ortaq əşyası varsa, birini artırmaqımız kifayətdir. O birsinə yəni artırmağa ehtiyac yoxdur. Ona görə də 5-də düzdür. Doğru cavablar oldu 2, 4 və 5. Yəni B variantı. 13-ə baxaq. Deyir ki, sportsman yenə men gördüsə orada mütləq apostrof əs qoyun. Bir səhvdir. Uşaqların, a, düzdür. Children-da baxın bu sözləri yazmışdıq biz bu sözlərlə screenshot ala bilərsiz bunları. Bu sözlərdə apostrof s ilə düzəlir. Apostrof s ilə düzəlir. Yəni e, doğrudur. İki doğrudur amma bir səhvdir. Çünki s apostrof qoyub. The Brown, yenə deyirəm, D de qoyubsa Brown ailəsidir. Brown ailəsi isə s apostrof olmalı idi. Bu da səhvdir. İki düzdür. 4 4 də düzdür. Çünki 2 ayın, 2 ay deyəndə, yəni birdən çox ay olduğu üçün biz ora s apostrof qoyuruq. Yəni bir dənə ay olsaydı, bayaq burada nə idi? 1 saat. 1 saat olduğu üçün biz apostrofis qoyduq. Amma burada 2 aydan söhbət getdiyi üçün s apostrof qoyuruq. 4 düzdür. Bir həftə. Niyə həftə? If you bir neçə deməkdir. Yəni orada bir neçə dənə həftə var. Birdən çoxdur. Ona görə biz orada nə qoymalı idik? Apostrofis yox, s apostrof. Ona görə doğru cavab olur 2 və 4. Yəni A variantı. 14. Yəni De Simiz Simiz ailəsidir. S apostrof olmalı idi children-də apostrof əs olmalı idi. 3 gün deyəndə birdən çox gün olduğu üçün düzdür. S apostrof qoyulub, yəni it doğru variantdır. Yazaq yəni, bura bir 3. E idmançılar yenə mən gördüyü apostrof əs 4-də düzdür. A few year yenə Əgər e, if you yerdirsə, birdən çox il var orada. Yəni birdən çox il varsa orada olmalı nə idi? S apostrof. Am orada apostrof əs qoyubdur variantda. Onca doğru cavabımız olur 3, 4, yəni E. Dəyin ki, bir neçə gün, bir neçə gün olanda olurdu S apostrof. Bir səhvdir. Bir ayın doğrudur 2, bir ay olanda apostrof əsi olurdu. Bu günün hadisələri 3 də doğrudur. E, 4, 5 səhvdir. Niyə səhvdir? Apostrof əsi olmalıdır çünki men, women sözlərində Verdik ki, elə woman niyə deyil? Women meta ola bilməz. Çünki woman qadındır, cəmi women's deyil, women-dir. O kökündən dəyişən cəm isimdir. Onca doğruca bulur 2 və 3 D variantı. 16-da da iyyəliyi soruşur. Baxın. Five minute 5 dəqiqə. Birdən çox dəqiqədir, cəmlənməli idi. Ona görə s apostrof olmalı idi. Bir səlfdir. Mr. Smith. A, Mr-dəsə qabağında deməli bir cənabdır da, bir adamdır. Ona görə Bəyərcə kimi the article olsaydı biz orada apostrof götürərdik ailə amma burada cənab dediyi üçün bir nəfərdir ona görə orada olur apostrof düzdür 3də niyə səhvdir baxın the grays qoyub graylər ailəsi graylər ailəsi olduğu üçün s apostrof düzdür amma fordlar ailəsi qarşısında yenə de var fordlar ailəsidir burada olmalı idi s apostrof amma qoyub apostrof bu da səhvdir this woman ə, bu düzdür qarşısında this yəni cəmi qarşısında işlənir. Women-dəki bu cür yiyəlik götürür. E, turistlər e, found Qəbələ Falls was amazing. Turistlər Qəbələ şəlaləsini heyranlıqla görürdülər, yəni tapırdılar. E, burada Qəbələ bir dənə Qəbələ bir rayon olduğu üçün apostrof əs qoyulur, yəni doğrudur. Olur 2, 4 və 5, yəni A variantı. 17 ə Smiths yenə yəni bir Smithlər ailəsidir. Ailə olanda olur da s apostrof, yəni bir səfdir. İkidə deyir ki, bu çanda nə Tomondu, nə də ki Marinin. Doğrudur. Yəni Tomon ayrı, Marin ayrı, yəni bir çanta olsaydı əgər ya Tomon olacaqdı ya Marinin. Ona görə hər kəsini qoyub düzdüm. Anna Gildə yenə yəni, burada bir home sözü gizlidir. Ohm sözü gizlidir, amma yenə yəni doğrudur. Anna Gild olduğu üçün üçdə doğrudur. Burada the children apostrofəsi olmalı idi. 4 səfdir. 5-də də deyir ki, qəssab. Yenə yəni, burada shop sözü gizlənib. Anna Gild olduğu kimi shop sözü gizlənib. Yəni olmalıdı butcher shop, qəssab mağazası, amma gizləndiyi üçün belə də yazırlar o. Aptek sözü var ya, chemist. Orda da axırda shop sözü gizlənir əslində. Yəni 5-də doğrudur. Oldu deməli 2, 3 və 5. 4 apostrofeis olmaya bilib, ona görə səhvdir. 1-də də ki, d olduğu üçün bir ailədən söhbət gedir, ona görə olmalı idi s apostrof. Yəni D variantı düzdür. 18 deyir ki, yenə women-də apostrofeis olmalı idi, bir səhvdir. Mr Browns bir cənabdır, yəni bir nəfərdən söhbət gedir, ona görə apostrofeis olur. Düzdür. At the Willmont. Aha. De, Wilmot. Nə, nə demişdik? D De, qoyubsa ailədir. Ailədirsə Wilmotlar ailəsi. Ona görə nə olacaq idi? S apostrof. Səhvdir. Atə həyəcəsi. Yenə hair dressers əslində burada bir shop sözü gizlidir. Saç e, belə bə, deyək ki, saç e, düzəldən yer. Bərbər xana əslində, amma bərbər -bər xana deyil. Yəni 4 e, doğrudur, 1 də 2 doğrudur. 1 ona görə səhvdir ki, apostrof əsl olmalı idi. 3 ona görə səhvdir ki, ailədən söhbət getdiyi üçün s apostrof olmalı idi. Doğru cavab olur 2 və 4, yəni B. 19. Deməli, 1-də deyir ki, the Browns, Brownlar ailəsi, düzdür. Demişdik apostrof s apostrof olur. 2-də her aunts, burada bir hom sözü gizlidir. Öz xalası gildə qalır. Yəni xalası gəlin evində qalır, amma bunu demirlər də. Yəni bizim nektdə də o olur, ixtisarlar. Xalası gəlin evində yox, xalası gildə qalır deyirik. Yəni 2 doğrudur. 1 2. 3 səhvdir. Nəyə görə? Qat var. Yəni fail var. Burda have has qatdı. Yəni yiyəlik deyil. Yenə yəni, going getmək feili var. Bu yiyəlik deyil. Is going-dur. Ona görə doğru cavab olur 1 və 2. Yəni B variantı. 20. The Black. Blacklar ailəsi, yəni burada s apostrof olmalı idi. Ona görə bir səhvdir. 2-də children-ın yiyəli düzgün göstərilməyib. Olmalı idi apostrofis, amma s apostrof qoyub səhvdir. 3-də düzdür. Baxın, men, women. Bu cür yiyəlik götürürdü, düzdür. 4-də də ki John-un və onun qardaşının kostumları. Yəni hər birinin ayrı-ayrı kostümü olduğu üçün hər birinə ayrı-ayrı yiyəlik qoyuruq. Onun bir nəfərdi apostrofis. Onun qardaşı da bir nəfərdir apostrofis. Doğru cavab olur 34A. Hələlik 20-yə qədər işlədik, ardı növbəti videoda olacaq.